Hər il nəqliyyat vasitələrinin say olaraq çoxalması baş verəcək qəzaların da artmasına gətirib çıxarır. Yol nəqliyyat hadisələrinin yaranmasında başlıca səbəb yüksək sürət həddi ilə yanaşı sürücülərin diqqətsiz olmasıdır. 2023-cü ilin statistik göstəricilərində də əsas faktor kimi qeyd etdiyimiz nüanslar yüksək faiz təşkil edir. Həmçinin bəzi yollarda müəyyən məhdudiyyətlərin olması sürücülər üçün qəza şəraitini qaçılmaz hala gətirir. Belə küçələrdə hərəkətdə olan nəqliyyat vasitələrinin bir-birini görməsi sıfıra bərabər olur və qəza riski yüksəlir. Məhz bunu nəzərə alaraq sürücülər ekstra diqqətli davranmalı və yol hərəkəti qaydalarına riayət etməlidirlər. Son zamanlarda belə küçələrdə qeydə alınan qəzaların sayında da artım müşahidə olunur. Yaranmış hadisələrin əksəriyyətində isə eyni problemlər özünü göstərir. Yüksək sürət və diqqətsizlik. Hüquqşünas Ərşad Hüseynov Avtosferaza açıqlamasında bildirib ki, belə yollarda yalnız bir zolaq mövcud olduğu üçün nəqliyyat vasitələrinin eyni anda qarşılıqlı hərəkəti mümkün deyil. Həmçinin görünmə məhdudiyyətinin olması vəziyyəti daha da gərginləşdirir. Ərşad Hüseynovun sözlərinə görə küçənin dar olması yaranmış qəza şəraitində sürücünün manevr etmə imkanını da məhdudlaşdırır. Hüquqşünas yol nəqliyyat hadisələrinin baş verməsində əsas faktor kimi yolun hərəkət təşkilinin olduğunu vurğulayıb. Ən birinci problem yol hərəkətinin təşkilidir. Orada heç bir nişan yoxdur. Məsələn, belə yerə görünmə məhduddursa, xüsusi yol güzgüləri var. Həmin yol güzgülərindən qoyurlar ki, sürücülər əgər qarşılıqlı hərəkət mümkün olmayacaqsa, bir-birini, xüsusən də dar yoldan gələn sürücü o gen yolu görsün. Həmin güzgülərdən orada olsa, bax, o vəziyyət tam başqa cür ola bilər. Deməli, baş görüküdə güzgü vasitəsilə 50 metr o tərəf, 50 metr bir tərəf görükür. Və digər nişanlar, məsələn, nişan qoymaq olardı, dayanmadan keçmək qadağandı və s. şərait ayıqın. Ona görə yol hərəkətinin təşkil bərbat vəziyyətdədir. Sürücülər də diqqətsiz edirlər, bəli. Burada əsas sürücü diqqətli olmalıdır. Hüquqşünas yoldakı çatışmazlıqlarla yanaşı sürücünün diqqətli hərəkət etməsinin də vacib olduğunu qeyd edib. Belə vəziyyətdə avtomobili həmin sürətlə və yaxud da ondan hətta biraz mülayim sürətlə hərəkət eləmək, elə bir ki, ömründə birinci dəfə tanış olmadan bir qaranlıq otağa belə qapını taybataya açıb girmək kimi bir şeydir. Amma bəlkə o qapının arxası elə boşluqdur, bir 10 metr dərinliyində bir quyudur, heç kim onu bilmir. Ona görə də sürücülər belə yerdə diqqətli olmalıdır, hər ikisi də. Nərmin Əkbər, Avtosferaz. Navimax, sevdikləriniz daim yanınızda.